düşüblər. Ölməmişəm. Cəhvədən sonra onsuz da özlərinə gələ bilmirlər heç biri. Bezmişəm yaşamaqda. Allah həmişə dürüst olan insanların yanında olur. Güclü olmaq üçün dürüst olmaq bəs eləyir. Sənə min dəfə dedim ki, o çəlimsizi vaxtında aldıraq. Özümüzə gün ağlayaq, bir tərəfə çıxaq, ondan sonra uşağımız olan da olacaq da. Min dəfə dedim mən sənə, min dəfə! Zəfər! Bu şəhərdə kimsə yoxdur. Çox qəmlidir. İlk bölümü ilə 1 mart saat 22-də Xəzərdə.